Hörmətli tamaşaçılar, bugün Azərbaycan Dövlət Neft Akademiyasında törədilən terror aktından 10 il ötür. Ali məktəbin binasına daxil olan Gürcüstan vətəndaşı Fərda Qədirov birinci mərtəbədən 6-cı mərtəbəyə də qarşına çıxan hər kəsə Makarov tipli tapancadan atəş açıb. Nəticədə 12 nəfər ölüb, 13-ü isə yaralanıb. O, özü binanın sonuncu mərtəbəsində əlindəki silahla özünü vuraraq intihar edib. Fərda Qədirovla əlaqəli 3 nəfər ömürlük, 1 nəfər isə 11 il müddətinə azadlıqdan məhrum edilib. Kütləvi qətlin erməni sifarişçisi barəsində Interpol xətti ilə beynəlxalq axtarış elan olunub. Bu hadisə mənim jurnalist fəaliyyətimdə rastlaşdığım ən ağır anlar idi, ən ağır hissləri keçirdiyim günlər idi. Şafanı gəlin paltarında, ağ paltarda yola saldıb, ağ kəfəndə evimizə. Təhlükdə öldürmək məcburiyyətindəyim, öldürəyəm ki, həzz alın. Mənim ona baxmağını, onun məyə vurmağı bir oldu. Tarix 30 apel 2009-cu il, saat 9:30. Məkan Azərbaycan Dövlət Neft Akademiyası. Başı üçün də, təhsil ocağı üçün də adi bir gün. Günü adilikdən çıxaran hadisə isə güllə səsləri ilə gəldi. Orada rəhmətə gələn insanların cəsədləri çıxardıqca mən özümdə qəribə bir ağırlıq, müəyyən bir hiss keçirdim. Ona qədər mən bir çox kriminal hadisənin, bir çox qəzanın şahidi olmuşdum, amma orada ilk dəfə hiss elədim ki, mənim ayağım əsir. Və mən bizim operatorumuz müraciət edirsə, öndə qal, mən çəkildim cəmaatın içinə. Yəni 30 aprel hadisəsindən üstündən 1 il keçdi, 5 il keçdi və bugün 10 il keçir, amma mən danışdıqca yenə həmin hissləri yaşayıram. Ölənlər arasında tələbə də var idi, müəllim də, çörək pulu qazanmaq üçün təhsil ocağında çalışanlara kənd məhsulları gətirən səyyar satıcı da. ...18 gündür ailəli olan laborant Şəfa da onların arasında idi. Aspiranturada minimumların vermək üçün 4-cü mərtəbədə işləyirdi. 3-cü mərtəbəyə yenəndə elə orada görüb, uşaqlar da danışırlar ki, deyir, belə sinəsindən yapışıb, gözün içindən gülləni vurub. Onun telefonunu mən indiyə qədər qoymamışam sönsün. Rühlüyürəm, özü özümdən danışıram. Bu qulağıma onun telefonunu qoyuram, o biri qulağımı ikimiz danışırıq. Həm sual verirəm, həm cavab verirəm. Tək ki, onun telefonu sönməz. Zərbə kənardan gəlməmişdi. Milliyyəti Azərbaycanlı, vətəndaşlığı Gürcüstan, sifarişçisi erməni olan Fərda Qədirov. Azərbaycanın matəmə bürüdü, özü də öldü. Amma o nə ilk, nə də son terrorçudur. Bəli, son deyil. Amma onun sonuncu olmadığını düşünməyənlər hələ də var. Həmkarlarımızın təhsil ocaqlarında apardıqları eksperimentdə göründüyü kimi. Küçədən keçən istənilən şəxsin daxil ola bildiyi təhsil ocaqlarımız var. Başqasının buraxılış kartı ilə girilə biləcəyi universitetlərimiz təhlükəsizlik ildə bir dəfə mi gücləndirilir deyə düşündürən ali məktəblərimiz var. Məsələn, Azərbaycan Dövlət İqtisad Universitetinin gənclikdə yerləşən filialı Baku TV-nin əməkdaşı içəri asanlıqla daxil olur. Pedagoji Universitetdə, Dinlər Universitetində də eyni mənzərə. Bakı Slavyan Universitetində hər bir müəllim və tələbə içəri giriş kartı ilə daxil olur. Amma həmin kartın başqasının əlinə keçmə ehtimalı da düşündürür insana. Məlum terror aktının yaşandığı indiki adı Dövlət Neft və Sənaye Universiteti olan təhsil ocağında isə tələbə biletinə baxılması ilə yanaşı şəxsin üstbaşı da yoxlanılır. Ən azından eksperimentdə iştirak edən əməkdaş bu vəziyyətlə qarşılaşıb. Qumaşyan axtarılır. Adına terrorunun sifarişçisi Qumaşyan. Tapılacaqmı, tapılmadan öləcəkmi bilinmir. Bilinən odur ki, bu cür yanlar həmişə yanımızdadır. Bir səngər qədər, bir sərhəd qədər, bir makar qədər yanımızda. Vüsal Lalayev, İlham Hikmətoğlu, Nəriman Hüseynzadə, ARB Xəbər. Allah rəhmət eləsin bütün terror qurbanlarına. Bugün dedim ki, Təhsil Naziri Ceyhun Bayramov da Azərbaycan Dövlət Neft və Sənaye Universitetində gələrək terror qurbanlarının xatirəsini anıb. Nazir 10 il əvvəl törədilmiş terror hadisəsi zamanı dünyasını dəyişənlərə rəhmət diləyib və ailə üzvlərinə başsağlığı verib.